Salam hörmətli kanal izləyicilərimiz, Masazır qəsəbəsi 569 nömrəli marşrut xəttinin 100 metr məsafədə hardasa belə bir kubcalı, iki otaqlı həyət evimiz satışa çıxıb. Çox münasib bir qiymətədir. Qiymət sonunda qeyd edəcəm. Bura mətbəx hissəsi. Sanitar qovşaq. Yataq otağı. Bura isə qonaq otağı. Qeyd etdiyim kimi kubcalıdır. İpotekaya da yararlıdır. Startovu qiymətimiz 47 min manat. Çox gözəl bir təklifdir, münasib bir təklifdir. 47 min manat hələ real alıcı ilə yenə də qiymətdə razılaşmaq olacaq. Tələsin, cəmi 2 dənə evimiz qalıb. İki otaq. Hər bir otağın ayrıca müstəqil gördüyünüz kimi pəncərəsi. Cəmi 2 dənə evimiz qalıb. 47 min manat start qiymətimiz. Daha ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz.